Salam əziz caz sevərlər, caz ulduzları verilişinə baxırsınız. Bu dəfə mən Tofiq Əsənsoyun qonağı, xalq artisti və bəstəkar, eyni zamanda caz musiqisi ilə nəfəs alan bir şəxs Cəmil Əmirovdur. Cəmil mənim xoş gəlmişsiniz, salamlayıram sizi verilişimizdə. Nə yeniliklər var sənətdə, yaradıcılıqda? Məndə, baş aşağı oturub işləyir. Yəni iş gedir? Bəli, təbii. Bəzən dostlarla oturub söhbət edəndə deyirlər ki, Cəmil mənim bir qədər özünə qapanıqdır və bəzən depressiyada olur falan. Bəzi musiqiçilər var ki, özünə qapanıqlığı, onun depressiyada olması onun sənətinə müsbət təsir göstərir. Məsələn, necə? Tokyo Çaykovski özünə çox qapanıq idi. Məsələn, qapanıq olanda müəyyən əsərlər yarada bilirdi. İnsan da var ki, yox, özümə qapanıq, tərki dünya. Sizə necədir? Görürsünüz, elə bir major, elə minor bir, elə... Təzadlıdır, hə? Bəli, elə bir işlər var. Yəni, buna hesab edirəm ki, bu təbii bir haldır, yadıcı insan üçün. Yəni, bir tanalda işləmək bir çətin olur. Ona görə dəyişməlidir, yəni. Bu şəkildə mən baxıram buna, normal işə mani olmursa, bu normal. Cəmən, bəzən ilham pərisi məsələsini çox tez-tez qabardılar. Bəzən deyirlər ki, yox, gərək ilham, yəqin ki, şairə ilham gəlməlidir, bəstəkara ilham gəlməlidir. Amma bəzən isə bəstəkarlar, musiqiçilər deyəndə ki, ilham yox. İlham yox, daha çox stimul olmalıdır da bir musiqiçilə, nəyəsə görə. Yəni, ilham belədən gəlmir. İnsan bilir ki, nəsə səni gözləyir, nəsə bir... Ta ki, proyekt, layihə çərçivəsində uğur, kimin üçünsə uğurdu, kimin üçünsə puldu, stimul. Caz musiqiçi üçün stimul nədir? Əsr caz musiqiçi üçün stimul yəqin ki, həmişə inkişaf eləməkdir. Öz üzərində çalışıb, yəqin. Amma siz, sən toxundun ki, maddi, kimsə pula görə, kimsə ona görə, hər kəs özünə görə hərəkət edir. Yəni, ilhamdan söhbət getsə, yəni, Onu oturub gözləmək, zənnimcə, biraz gülməlidir, çünki indi mesaj da göndərmək olar, sonra gözləmək yəni. Burada hər gün yerə insan çalışsın və hər gün çalışanda nəsə, nəsə, ola bilər ki, bir melodiya, nəsə, ya bir ritm, ya bir qarmon, yəni caz musiqiçi üçün, nəsə bir yenilik olur, bu inkişaf üçün ən əsas şeydir. Yəni, ilham oturub gözləmək gülməlidir. Məsələn, Çaykovskinin adını çəkdim. Çaykovski bütün əsas əsərlərini, populyar əsərlərini sifarişlə yazıb. Yəni, sifariş olur, həvəs gəlir, yaradır. Vəziyyəti tamamilə başqa idi. Von Meg var idi. Bəli. Baronessa. Baronessa. Əslində, ilk mecenat o idi. Mecenatdan ilk, yəni ən birincilərdən olub. Mecenat da sponsordan nəyə fərqlənir? Mecenat üzrəm pulu verəndə, o sonra... keyfiyyətli əsər tələb edir. Ondan başqa heç nə. Sponsor başqa bir şey. Onu xırdalamaq indi düzgündür. Yəni, belə. Yaxdır, onun Smong, onun Panonika adlı məşhur bir baronessa uzun müddət ona kömək edib. Parisdə konsertə gəlib, konsertdən sonra görüşüblər və o xanım həmişə sadəcə sənətinə müsbət qiymət verdiyi üçün, böyük dəyər verdiyi üçün ona kömək edib. Odur ki, belə nəticəyə gəlir ki, caz musiqiçiyə həmişə diqqət və dəstək lazımdır bu mənada maddi nöqtəyi nəzərdə qınar çalışsınlar. Çox lazımdır və istedada daha çox diqqət lazımdır. İstedadlı caz musiqiçilərə? Ümumiyyətlə, istedadsız ola bilər mi? Ümumiyyətlə, istedada daha çox diqqət lazımdır. Çünki istedadsız insanlar öz yolları ilə nəsə tapa bilər həmiş. Amma istedad biraz başqaca da olur. Həmişə mən o qədə düşünürəm, görəsən, niyə axı istedad öz yoluna? Demək, istedadsız insan bilir ki, o istedadsızdır. Və o, özünü təsdiqləmək istəyir. Onun üçün hansısa yol axtarır. İstedadlı insan bilir ki, istedadlıdır və özünü yalnız istedadla, musiqi ilə, sənətlə təsdiq eləmək istəyir də. Təbii. Və burada da ona dəstək lazımdır. Bu da təbiidir. Çox təbiidir. Ona görə olur belə hallar. Mən istəyərdim... Hal-hazırda sizinlə Azərbaycan görkəmli musiqiçilərindən biri Rafiq Babayev barəsində bir qədər danışaq. Rafiq Babayev ilə siz xeyli müddət işləmişsiniz. Mən Rafiq Babayevin yaradıcılığını, onun caz yaradıcılığını iki mərhələyə ayırıram. Onun 60-cı illər caz yaradıcılığı, 70-ci illər biraz daha çox istirada, mahnı, teatr və 80-ci illər yaradıcılığı. İki fərqli heyətlərlə çalışıb. 60-cı illərdə tutaq ki, gitarada Yuri Sərdarov, Ali Xoca Bagirov kontrabasda və zərb alətləri ifaçısı, onlar daha çox ənənəvi cəzi ifa edirlər.
80-ci il əriyyəti isə artıq digər bir musiqi idi. Bu artıq, tutaq ki, bir qədər Hancock təsiri var, orada Jazz Fusion təsiri var, gənclərdir, muğam musiqisinin folklorun təsiri var. Bu, mənə maraqlıdır ki, Rafiq Babayev bəzən deyirdilər ki, ürəyi həmişə ənənəvi cazda idi. O başa düşürdü ki, zamanın nəbzini tutmaq lazımdır. Ona görə mi belə fusion eksperimentlərini edirdi? Gənclərin təsiri, məsələn, siz, digər Ələsgər Abbasov, digərləri. Yoxsa o sadəcə doğrudan da sevirdi bu maraqlı fusion, bu sintezi? Bilirsiniz, Rafiq mənim Rəşid Beybutovla çalışanda, orada təxminən yəqin ki, bir 15 il onlar çalışdı. Və qastrollər və s. Və Rəşid Beybutovun ansamblində istər-istəməz o sintez var idi. Xalq, musiq, estrada. Və Rafiq müəllim bədii rəhbər idi bu sintezdə. Yəni təbii o bundan məşğul olmalı idi. Ona görə o illər cənnəcə Rafiq baba üçün belə gözəl bir laboratoriya olub. Və orada o bütün o fikirlər yəqin orada yananıb. Sonra imkan olandan sonra Rafiq baba ki öz orkestr dəstəsi yığdı. Yəni elə o fikri cazla bir yerdə inkişaf elədi. Və siz deyən fusion, mix, etno, caz və s. Yəni Rafiq Babayev onu çox ürəkdən hiss edirdi. Və Rafiq Babayevin akordları da var, indi deyə bilərik. Haradasa riftləri də var, milli üslubda, caz musiqisində. Yəni Rafiq Babayev buna gəlib o illərdən başlamışdı. O sintez, o yığıldı, gəldi, çıxdı. İndi biz deyil, Rafiq Babayev istəyir. O yığıldı o illərdə. Mən zənnimcə belə, mən də fikirləşirdim özüm ki, nəyə görə? Burada Rafiq Babayev bir neçə diski vardı, yəni sıx, təmiz belə. Amerika caz. Rauf Qacıbın operetti var. Bəli. Çox maraqlı. Kuba, mənim məhəbbətim. Çox maraqlı. Yəni, amma sonra başqa diski qoyursun, axırıncı ildə görürsün, tamamilə başqa fərqdir. Çox maraqlıdır. Hətta mən sizə əmin olun, verəcəm. 1966-cı ildə Tallinn Caz Festivalında Rafiq Babayevin çıxışı. 67-ci ildə ayrı, 66-cı ildə ayrı. Hər ikisi məndə var, o da ənənəvi caza yaxın və üstəlik 66-cı ildə o ilk albomunu yazır. Mania de Carnaval, Satin Doll və bu kompozisiyalar, bu caz standartlarının yer aldığı, hətta orada tromboncu Şabaşov da var. Belə bir sırf ənənəvi cazı ifa edən bir onun ayrıca proyektləri olub. Sonradan sizin, çox güman ki, baxıda sizin dediyiniz həqiqətən də məntiqli əsası var. Çünki 70-ci illərdə həmin o mahnı teatrındakı mühit bir növ laboratoriya çevirdi və siz dediniz ki, o caz musiqisində muğamdan da, milli musiqidən də istifadə edildi. Amma heç vaxt sololarında mən onu görməmişəm, onu tutaq ki, solosu zamanı Vagifə bənzər o muğam frazalar olsun. Heç vaxt. Nəyə görə edəmirdi sizcə onu? Yəqin, bilirsiniz, hər piyano çoğunu edə bilmək. Çəkmən, sən də mən eşitməmişsən ki, mən belə bir şey muqamdasın. Çünki məndə alınmır bu məktəb. Bu, bir məktəbdir. Klavişada muqam çalma bu, bir məktəbdir. Yəni, mən onu elə bilirəm, çünki məndə alınmır. Yəni, Rafiq Babayev özü də öz başa düşmüşsün ki, onun stilidir. Bu normal bir şeydir. Amma ki, Rafiq Babayevin bütün musiqisi, xalq musiqisi ilə bitdi. Bəhdəkdəydi. Başa düşürsün. Çünki musiqi səslənirdi, xalq musiqisi, milli alətlərdən istifadə edirdi, ladlardan istifadə edirdi. Rafiq Babayev elə akordlarında da, elə çalgısında da elə hiss edirsən ki, bu Azərbaycanlıdır. Orası da var. Hətta film üçün yazdığı musiqilərdə də arada üzüm eləyik. Orada mütləq trelləmək düzgündür, yəni başa düşdün mü? Anladım sizi. Cəmən, gəlin Rafiq Babayevlə olan əməkdaşlığını özündə əks etdirən bir videoya baxaq, kompozisiyaya baxaq, ardınca söhbətlərimizi davam etdirəcəyik.
Gentlemen, biz Rafiq Babayev haqqında danışarkən onun həmçinin gözəl pedaqoq olduğunu da vurğuluyoruz. Məsələn, onun öyrətmə qabiliyyətinin olduğunu, gənclərlə işləyərək bildiklərini, təcrübələrini bölüşmək qabiliyyətinin olduğunu. Məsələn, şəxsən sizə o nəyi və necə öyrədi? Sən onu öyrətmə qabiliyyətini necə dəyərləndirirsiniz? Metodu necə idi? Yəni, durudu yalnızı necəsə belə göstərirdimi? Məsələn, belə elə bu cür götür, yoxsa sadəcə məsləhət formasında bunu edirdi? Xeyr. Heç bir dəfə olmuyor ki, oturup mənə yana akord, harmoniya göstereyim. Böyle şey olmuyor ama forma cahitden çok kömüğe olup bir eseri yazandı. Yani, mənə sifariş verende ki, sən yaz bu eseri. Sonra meşkide, hatta sonra təbii mən baxır. Cavan idi, bilmirdim bu formaları. Bana orada çok kömüğe olup. Orada sür, yani harmonik değişmeye lazımdı. Sür, öyleşim özü gösterirdi. Şimdi gösterenden sonra ha, şimdi hüner lazım idi oturmak. Başa biraz çetin idi. Tekrarlamak hüner yoksa itiraz edemeye hüner ki yoksa mı? Tekrarlamak çünkü orada akord bir dakika diyen var akord değişir. Rafiq Baba. Onun gösterdiği akordların siz barışırdınız hem şey diyirdiniz. Yani dediniz bir yani, olmalıysa bir tabii, olsun. Tabii orada pis akord olabilmedi. Ustadıydı da. Bu şekilde yani şey. Sonra ki bu insanla ki her gün çalışırsın bir yerde, o da bir büyük mektebiydi tabi. Yani sözünde, ifasında, mesleğinde, kimesinde, şimdi bu büyük bir mektebiydi. Sonra o yol gitme, orada bütün Rafiq Babayev açılırdı. Yol gitme, dostluk, büyüklüğü çok. Mesela dedeli dostunu yolda tanıyırsan ya tabii, ilk burada. Tabii. Siz onunla kişi heyete malik olan
o belə deyək, həmin o heyətdə ki, hansı ki 6-7 nəfər özündə birləşdi. Ondan əlavə Big Band-i var idi, onlar kesinə. Orada da işləmişsinizmi onunla? Olub, bəli. Çıxışlar da olub, şiyonkada olub. Yəni, orada da, yox, biz işte, tək biz kiçik sastavla çalışmırdıq. Biz həmişə böyük sastavı çalışırdı. Səhər də gəlirdi meşkilərə, amma sonra biz kiçik sastavla meşkilərə çıxışlar. Necə düşünürsünüz? Big Band onun işiydimi, yəni orkestr? Rəhbər orkestr musiqisi, yəni onun yaxını... Birisi çox, belə deyək, çox həvəslə bu işə yanaşırdı. Çox, çünki yəqin ki, hal-hazırda çoxdan istəyirdik belə bir fürsət ki, imkan olsun böyük orkestr. Belə bir arzusu olmalı. Bəli, olub yəqin. Çünki biz başa düşdük ki, çox böyük həvəslə buna yanaşır. Özü orkestrof edirdi, sonra dəyişirdi, bütün meşkdə nəsə xoşuna gəlmirdi. Səhər görürdü ki, başqa bir nəsə təklif var. Yəni, çox maraq. Partitur olaraq özü yazılır. Təbii. Thank you.
Siz Rafiq Baba ile işleyənə qədər Sabah qrupunda çalışırdınız, yəni özünüzün, yoxsa necə, haradaydınız yəni? Ondan qabaq Qobustan. Qobustan, Sabah indiki Qobustan ansambl. Bu sizin yaratdığınız... İlk ansambl, Qobustan mənim ilk. Öz fəaliyyət ansambl idi, yoxsa o dövrdə haradasa qeydiyyatdaydınız? Yox, biz ASTV onda şəkildə, ASTV tərkibində idik. Və artıq eksperimentlərinizə orada başlamışdınız, caz, muğam və s. Bəli, elə ondan sonra elə oldu ki, Rafiq Babayev yəni məndən xəbəri oldu, sonra biz görüşdük və nə oldu, o oldu. İşləriz birlikdə. Rafiq Babayev həm də konservatoriyanı klasik musiqiçi kimi bitirmişdi, klasik musiqini də gözəl bilirdi. Klasik musiqinə bağlı nəsə söhbətlər olurdu mu aranızda, danışırdı mı? Şəxsən məndən olurdu. Yəni, fikir mübadiləsi aparırdınız? Bəli, bəli. Çünki o bilir ki, mən bəstəkarlıq fakültəsini bitirmişəm. Yəni, xəbərim var musiqidən. Sonra elə olurdu ki, bir sakit, 5-10 dəqiqə olanda bir də gördünüz, nəsə, piyano səsi gəlirdi. Gedib otururdu, ya Chopin çalırdı, ya Skrəvini. Sevdiyi klasik musiqiçilər onlar idi, değil mi? Skrəbin çox xoşdurdu prelütları, bir də Chopin'ın əsasında bir kompozisiyası da var. Üçlü kompozisiya var. Orada əvvəldə Chopin da-da-ra-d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 a
həqiqətən də caz musiqisi o qədər dərin və fundamental xarakter daşıyır ki, yəni sən gərək klassik musiqini yaxşı biləsən ki, yəni orada müəyyən eksperimentlər edəsən, müəyyən bir fundament olmalıdır da. Siz konservatoriyanı sırf bəstəkarlıq üzrə bitirmişsiniz, yoxsa nasıl bəstəkar? Müəlliminiz kim idi bəstəkarlıq? Cövdət Hacıyev. Atanız o zaman bəstəyirdi mi? Ümumiyyətlə, konservatoriyada dərsləyib bəstəkarlıq? Ömründə. Heç vaxt deyim. Onun məsləhəti ilə siz Cövdət Hacıyevdən dərs almışsınız. O yönləndirilməsi onu. Niyə məhz Cövdət Hacıyevə? Çünki yəqin ki, o vaxtı bizim konservatoriyada daha yaxşı müəllim tapmaq ola bilməz. Bəs biz sizinlə bu haqda bir dəfə danışmışıq, indi istərdim tamaşaçılarımızla bölüşək. Atanızın klasik musiqiyə və muğam olan münasibəti öz yerində, amma caz musiqisinə olan münasibəti mənə maraqlıdır. Hətta belə bir söz eşitmişəm, vaxtilə Gəncədən gələndə Fikrət Əmirov bir müddət Pərviz Rüstəmbəyevin qaldığı evdə qalıb, otaqda. Bu doğru söhbət demək, deyilmi? O evdə qalmışdı, bu, yəni evin otağını kirayə eləyib, yoxsa kommunal bir evi olub, belə bir... Gəncədən gələn... Nə olar? Hə, bir vaxtda atam... Niyazinin də evində qalıb bir neçə ilə, yəni belə olub, təzə gəlmişdi gəncədə. Cavan oğlan 16 yaşında. Hətta Bülbül də deyilənə görə çox kömək olub ona vaxtı. Çox böyük təbii. Onların dəstəyi olmasaydı. Mənə bilirsiniz, bu təsvirin özü maraqlıdır. Gəlib Gəncədən Bakıya və Pərviz Rüstəmbəyevin evində qalır. Evində yox, evində, o evində. Həmin evdə yani, belə deyək daha doğrusu. Otağın birində Pərviz Rüstəmbəyev cazıyıb edir. Burada isə tar, maralı. Məşqlər gedir. Qonşulardan... Qonşular. Yəni, nə deyə bilərdilər. Burada saksafon çalır caz, burada tarda muğam gelir. Danışmayıb Pərviz barəsində nəsə sizə? Hayır, yəqin ki, xəbərləri də olmuyor ki, bir evdə qalır, təbii. Tanış olmuyorlar yəni? Yox, yəqin, yox. Sonradan bu bilirlər ki, bir evdə qalmışlar. Bu, görəsən, nədən xəbər verir? Yəni, Pərvizin, belə deyək, milli musiqiyə olan marağının az olması və yaxud Fikrət Əmirovun daha çox cazın marağının olmaması, yoxsa sadəcə tanış olmayıblar deyənə belə bir? Yox, yəqin ki, şu xəbərləri də olmuyor ki, bir yerdə yaşayırlar. Sonradan bilimlər. Necə bir kommunalkada yaşayırlar bilmirlər? Oğlum, xəbərim yoxdur, mən də bir, bu yaxınlarda bunu eşitmişim. Amma atanızla bu barədə söhbət olmuyor. Olmuyor, xeyr. Bəs atanız bu musiqini ümumiyyətlə qəbul edirdi mi? Canlı. Birisi təbii, necə qəbul edirdi? Təbii, çünki özü musiqiçi idi, başa düşürdü ki, bu da bir sənət yəni yol. Hətta deyim ki, sizə xaricdən, mən özüm məhdə qalmışdım. Bir də gördüm ki, Duke Ellington diskları var idi. Sonra Count Basie'nin diskları var. Peki bilirdi ki, siz maraqlanırsınız cazı var. Peki hissedirdi ki, mən buna bir maraq göstərəcəm. Amma ilk diskları mən evdə görmüşəm. Özü də oturub qulaq sərdən həmin musiqiyə. Oğlum, hə, təbii oturmuşum, qulaşmışdım. Hələ mən uşaq idim məktəbdə. Nə deyirdi bu musiqi barəsində? Heç də qulaşmışdım, bu musiqi idi çünki, nə təbii ki.
normal. Sonra ki atam başa düşür ki mən cazla məşğul olmaq istəyirəm. Ciddi. Onda belə deyək də tələb elədi ki onda get oxu. Klasik musiqini bilməlisən. Bütün qanunları. Qanunları bütün bilməlisən. Sonra nə istəyirsən get elə. Yaxşı. Belə oldu ki cazla müəllim. 5 il, sonraki 2 il aspirantura getdi, mən onu məktəb keçmişəm. Böyük məktəbdi, böyük insan idi, dahi sənətkar idi, hadis deyilmiriz. Çox gözəl insan idi, Allah onu rəhmət edəsin. Və sonun cazı münasibəti necə idi Cövdət Bacı? Cövdət, mənim, eyni şəkildə, eyni şəkildə, hörmətlə. Çox maraqlıdır. Çox maraqlıdır ki, hər ikisi sevibirlər. Məsələn, Fikrət Əmirov da Cövdət Hacıyev bu musiqini qəbul etsə, məsələn, Qara Qarayev kimi dərinliyinə getmirlər. Məsələn, öz musiqilərində hansısa bir ştrikləri yol verir. Qara Qarayev musiqisində heç şey olmur ki, bu insan caza daha dəqiq baxırdı, maraqlanırdı, hətta vallar gətirirdi, disklar gətirirdi, maraqlanırdı akkordlarla. Yəni, bu maraq Qara Qarayevdə normal idi. Ona görə mən hiss edirəm, hətta musiqisində. Bəzə blues gedişləri, caz fazaları var. Çünki onun operettalarında var, blues, nəsə. Sonra Trapoy Grumada tam da elementlar nəsə belə var. Var, mən hiss edirəm. Və əslində o elə Amerika Birləşmiş Ştatlarında vaxtilə səfər eləyərkən 50-ci illərin sonunda orada maraqlanıb gediblər konsertlər, Coltrane-in dəyəşən, Şidrinlə gediblər. Yəni bu informasiya var, çox maraqlanıb. Səhv etməyəsən, Brubeck'in konsertində olur var və... Ola bilər. Və hətta mənə Tofiq Mirzəyev danışır ki, Tofiq Mirzəyev televiziya rejissoru və vaxtilə klarinet aliyyətində cazib eləmiş şəxs, indi İsraildə yaşayır. Tofiq Mirzəyev mənə danışır ki, arada Qara Qarayev otururdu rayonun arxasında əyləşib biraz Brubeck sayılı improvizələr də edirdi. Yəni bu dərəcədə onun da maraq olub. Demək siz də bu məsələni konkret qabardırsınız ki, mütləq klasik təhsil. İlk növbədə sonra necə caz təhsil. Necə deyim mütləq? Yox, mütləq indi imkan yoxdur. Nətər eləsin? İndi imkan varsa, klasik musiqi xeyirdən başqa ziyanı yoxdur. İmkan yoxsa istək? İmkan var. İmkan. Ha. Vermiş vergi və vermiş qabiliyyət istedadına söhbət gedirəm də. O zaman biz sizin klassik ifanıza yox, biz caz ifanıza öndə tamaşa eləyəcəyik. Daha bir maraqlı caz kompozisiya Cəmil Əmirovun ifası. Thank you.
Cəmil mənim, ötən əsrin 80-ci illərində Bakıda paytaxtımızda bir neçə caz festivallar və caz konsertləri baş tutur. Məsələn, onlardan birincisi Vaqif Mustafazadənin adını olan 1983-cü ildə baş tutmuş caz festivalı idi. Mitfaq caz festivalı idi ki, SSR-nin bir çox şəhərlərindən olan caz musiqiçilər Bakıya gəlmişdilər. Siz o festivalda iştirak etmişdiniz mi? 1983-cü ildə. Harada o Yaşıl Teatrda? Yaşıl Teatrda artıq 86-87-ci illərdə olan festivallardır. 83-cü ildə Heydər Əliyev adına, indiki Heydər Əliyev adına saraydı, o zaman Lenin sarayı idi. Orada olmuşdu belə bir konsert. İştirak etmirmişsiniz festivalı. Hatırlamırsınız ümumiyyətlə bir festivalı. Yaxşı, bəs sonraki festivallar 86-87-ci Bakı və Bakılılar, Bakuy, Bakincə belə bir festival var idi. Orkestrlər, festivallar. Yoxsa o zaman unutmuşsunuz bu konsertləri? Şurasındaki o zaman biz Rafiq Baba ile çalışıyorduk. Ona göre bizden asılı değildi. Çıkış elemeye Rafiq Baba caza vermirdi o festivallara gitmeyi. Yok. Biz çıkış elememiş ise onda yakin ki bu planla vurulmamıştı Rafiq Baba ile. Yani ben diyebilirim neye göre biz çıkış elememiş. Tbilisi'de olan caz festivala gitmişti. Tbilisi'ye gitmişti. Aziz'e de gitmişti bizden. 86-cı ildə. Hadəsə ilk çıxışlarıydı. Elə video da var. Məncə çoxları deyir ki, Əzizəni o öyrədib. Yəni, təbii. Çox, üzərində təbii, çox böyük əziyyət olub. Siz bunun çalışı ayıda olmuşsunuz mu? Elədir ki, var yani. Çoxları yox. Mən bu... Özünüz görmüşsünüz. Şey dəqiq deyirəm ki, Rafiq baba çalışmasaydı, Əzizə başqa bir musiqiçi ola bilərdi. Yani. Elə təkən verən Rafiq baba idi. Gecə gündüz çalışırdı. Yəni tapşırıqlar verirdi bu ona, hazırlayırdı, gəlirdi. Gecə gündüz tapşırıq verirdi, gedirdi evi, çalışırdı, təzdən qayıdırdı. Yəni Rafiq Babayev onu, o dəstək olur. Bəs yox. 90-cı illər məlum ictimai-siyasi hadisələr və əlbəttə ki, bunun fonunda caz musiqisi bir qədər
arxa fonda idi. Amma 2000-ci ildə bir qədər artıq festivallar başladı və 2003-cü ildə səhv etməmsə siz həmin o ilk Caspian Jazz and Blues festivalında artıq siz iştirak etdiniz. Bir caz musiqiçi olaraq Rafiq Babayev dünyasını 94-cü ildə dəyişdi və ondan sonra nə düşünürüz? Beyində nə var idi ki, neyim, yəni hansı istiqamətdə caz üzrə çalışırım və yaxud ümumiyyətlə çalışırım bu musiqi üzərində? Nələr dolaşırdı? Bilirsiniz, 94-cü ildə bu fikirlər dolaşırdı başımda. Rafiq Babayev faciəli ölümündən sonra biz hamımız qalmışdıq. Biz musiqiçilər hamımız qalmışdıq bu fikrin qabağında ki, neyniyə, nətə edin, hansı istiqamətdə. Sonra belə alındı ki, hər kəs öz yolunu seçdi. Mən də təbii bir neçə yer özümə gəlirdi, sözüm açılıb. Yəni, o vaxtdan yəni, bir elektron kompüter musiqisi ilə məşğul olmuşdum. Elə deyim, biraz başımı qatışdırdım ki, özümə gəlim. Ya özüm, öz stilimi tapdım və s. 2003-cü ilin çıxışımız ilk idi, sabah. Yəqin ki, bu illərin fikirləri haradasa toplaşıb üzə gəldi. Yəni, o istiqamətlə biz təxminən bir onu çalışdıq, belə bir stildə etməcəyik. Yəni, bəzən musiqiçilərlə söhbət edəyəndə belə bir sözü deyirlər ki, Cəmil müəllim elə təxminən 10 il, 20 il əvvəl necə həmsin istiqamətə çalırsa, bu gün də bu cür çalır. Yəni, bəzən deyirlər ki, həmin o Hancock'ın səsidir, həmin o səslənməsində siz tez-tez ifa edirsiniz, istifadə edirsiniz. Musiqidə yeniliklər etmək, məsələn, kompozisiyalar etmək, ümumiyyətlə, bu kimi tənqidləri sadəcə qulağa asırsınız mı, nəzərə alırsınız mı, yoxsa deyirsiniz ki, mən belə hiss edirəm, bu cürdür, yəni zaman keçə də bilər, keçməyə də bilər, amma bu mənim musiqimdir, 20 ildən sonra da bunu bu cür ifa edəcəm, nə cür sizə bu yenilik musiqidə nə cür özünü biruzə bilə bilər sizcə? Yəni, sən deyirsən ki, mən tamamilə stilimi dəyişim. Yox, məsələn, Hancock, tutaq ki, məsələn, sizin sololarınızdakı səslənmə həmişəki kimi eyni səs. O səs sizi çox cəlb edir mənə gəlir. Bu, bəlkə də caz füjundan gələn, tutaq ki, elektron klavişdə olan səslənmələrdir. Bəlkə də stil də dəyişə bilər, niyə də yox? Bu haqda düşünməm, Miles Davis 4 dəfə stil dəyişir. Hər şey ola bilər. Cool caz, füjund, məsələn. Hər şey ola bilər, yəni, zənnəmcə, biraz tələşmək lazım deyil. İndi bir neçə proyekt üzərində çalışıram. Elə bəlkə o səslər orada olmayacaq. Yeni səslər olacaq. Yeni səslər, yeni nəfəs. Bu ifadələri çox xoşdur. Yəni, bir də ki, tənqid. Tənqid normal şeydir, olmalıdır. Normal, ağlı tənqid qəbul edirəm. Amma başqa şeylərə başqa cür baxıram yəni. Mən Jazz Fusion-dan danışdım. Bilirəm ki, siz həmin o 80-ci illər nəslindənsiniz ki, 70-80-ci illərdə o musiqinin dərin təsiri altında olmuşsunuz. Joyce Ivanov, Weather Report, Miles Davis, Jazz Rock dalğası. O nəsillər arasındakı fərq necə idi? Məsələn, bax, gənclər buna qulaq asırdı. Ələsgər, siz, Ələsgər müəllim pərviz edib, bunun təsiri altındayız. Burada isə ənənəvi caz musiqiçiləri var idi ki, hansı ki, deyirlər ki, bunun harası caz? Caz swingdir. İndi bu gənclər anlayırdı mı ki, məsələn, tutaq ki, bu ənənəvi cazı da bilməyə lazımdır, sonra bura keçmək lazımdır? Yoxsa birbaşa da caz rock, caz rock, caz fusion, bu təzadlıq özünü nə cür biruzə verirdi? Cavanlar, bilirsiniz, elə bilir ki, fusion çalmaq düzgündür, amma fusion, caz rock çalmaq üçün ifa edilmək üçün gələk klasik musiqini biləsin. Klasik musiqi? Klasik cazı. Klasik cazı biləsən. O mix eləmək üçün sən gələ bilərsən, nəyi mix edirsən? Əlbəttə. Təbii ki, hər iki istiqamətdə yaxşı bilməlisən. Burada var, belə bir şey var. Yəni, klasik cazı bilmək mütləq lazım. Əhməd Cəmal çox maraqlı bir ifadə işlədir. Deyir, klasik musiqi. Biri var, Avropa klasik musiqisi. Yəni, tanıdığımız, bildiyimiz bu baroka, klasisizm və s. Bir də var Amerika klasik musiqisi, yəni o caz demir, bir caz Amerika klasik musiqisidir. Necə yanaşırsınız bu fikirdə?
Ben başa çıkıyorum. Amerika klasik müzikisi, yani simfonik orkestralı yazılan müziği. Akademik müziğini nezere tutmuş. Klasik yani o ayırır. Yani Amerika müziğisi ümumiyetle... Amerika caz müziğisi, bu ha. Amerika klasik müziğisi diye yanaşır. Skeptik yanaşırsa diye mesela. Caz, cazı klasika, klasika. Canım ben size teşekkür ederim bugün verişimize konuk geldiğiniz için. Ve sizin de dediğiniz gibi yeni layihalarınızda, yeni seslenmelerde ve yeni yaratıcılık olgularınızı izlemeye hazırız ve bunu tamaşaçılarımızla bölüşmeye hazırız. Çok sağ olun bir daha minnettarım. Aziz cazseverler, bizim konağımız bestekar, halk artisti, caz musikçi Cemil Emirov idi. Verişimizin sonunda onun ifasında güzel bir kompozisyaya kulağı asacağız. Gelen görüşlere kadar herhalde.